Astarada 7 kəndin 2000-ə yaxın insanın istifadə etdiyi yol yararsız vəziyyətə düşüb. 2017-ci ilin dekabr ayında təmir olunaraq istifadəyə verilən və Ucqar Dağ kəndlərini birləşdirən Taxtanəkaran Miki avtomobil yolunun uzunluğu 5 kilometrdir. Lakin keçən ildən başlayaraq yolun ayrı-ayrı hissələrində yeni asfalt örtüyü sıradan çıxmağa başlayıb. Həmin vaxt müəyyən təmir bərpa işləri aparılıb, lakin bu il yenidən yolun bəzi hissələrində çatlar və çuxurlar əmələ gəlib. Yolda maşınların hərəkəti çətinləşib. Fikrimcə yolda su ötürücü bəndər, kanallar qurulmalıdır əlavə olaraq. Bəzi yerlərdə də su ötürücü borular qoyulmalıdır ki, su yoldan qırağa çıxarılsın ki, yolun saf qalma çökməməsi üçün, yaxşı qalması üçün bu işləri hökmənə elə bilim görmək lazımdır. Bəli, məsələn, elə yerlər var ki, kilometrlərlə yol asfaltın üzü ilə gedir. Və bu da asfaltın keyfiyyətindən asılı olmayaraq, o qrund hissəsini isladır və nəticədə asfalt çökür. Və bəzi yerlərdə uçqunlar baş verir. Burada gördüyünüz kimi indi hər halda gedib baxarsınız, bir neçə yerdən asfalt uçurum tərəfindən uçulub, demək olar ki, hərəkət üçün böyük təhlükə yaradır. Taxtanəkaran Miki avtomobil yolunda yaranan problemlər bununla da bitmir. Dağdan bəzi hissələrdə qaya parçaları yuvarlanaraq yola düşüb, bəzi hissələrində isə torpaq qatı sürüşüb. Bu da müəyyən qədər avtomobillərin hərəkətində çətinlik yaradır. Problem kənd sakinlərini ciddi narahat edir. Onların fikrincə yolun gələcəkdə tamam yararsız vəziyyətə düşməməsi üçün istinad divarları tikilməlidir və su ötürücü borular salınmalıdır. Əks halda güclü yağışların yağması yolu tamamilə dağıda bilər. Yağış yağan kimi vay sürücülərin halına. Yazı sürücülər, artıq yollar bağlanır. Gözləməlidir ki, biz müraciət eləyəndən sonra gözləməlidir, haçan yol açılar. Ondan sonra biz yolumuzu davam eləməliyik. O da ki, yollar açılır, yəni yağış həmişə var da, bu yazda, payızda, yaydan başqa indi həmişə var. Yağış yerə dayan kimi, biraz güclənən kimi, subtropik zonadır, şübhəsiz bura yağış sevər rayondur. Və eyni zamanda burada çox uçqunlar olur bu yağış nəticəsində. Bunun qabağını təmizlənsə, yolun ətrafı təmizlənsə, o qədər də gəlib asfalta çıxmayacaq da. Belə asfaltı tökən kimi, o asfalt gedir, dirədi divarın dibinə. Ona görə oradan da təzə sürülmüş torpaqlardır. Orada nə qalıbsa, o töküldü yerə. İndi məncə, bunu belə bilirəm ki, bunu təmizləsələr, bu xeyli nəticə verə bilər. Məsələ ilə bağlı Astara rayon Siyəkü kənd bələdiyyəsindən bildirildi ki, artıq rəsmi qaydada aidiyyəti orqanlara məlumat verilib. Və son dövrlər aramsız yağışlar nəticəsində həmin yol sürüşərək yolun çox hissəsi tutulmuşdur. Astara rayon icra hakimiyyəti tərəfindən həmin yolun açılmasına köməkli olunmuşdur. Rəsmi qaydada nazirliyə müraciət olunmuşdur. Mütəxəssislər dəvət olunmuş, həmin sürüşən ərazilərə baxışlar keçirilmişdir və bu haqda bizdən nəticəsini gözləyirik. Sözü gedən ərazidə sürüşmək geniş miqyas alsa, bir neçə kəndin rayon mərkəzi ilə əlaqəsi kəsilə bilər. Cabir Məmmədov, Səs TV, Astara.